Bilmedim bu kara giymişti, gök giymişti, korkumdan bakabilmedim. Yüzünde kara kimi şeyler vardı da, yüzün bağlamıştı. Laptanan girdi içeri, özümü itirdim. Pılı verdim, keçti gitti bir ana. 800 lira. O da uşağımın gelen ay ilidi. He, yığmıştım da. Tek yaşayırdım da, uşaqlarım gələndə xərcləyirdim, gəlməyəndə atırdım da, dedim uşağın həmi ili deyil, həm də öyümə gidiş gəlişim də, alıram aynı on. Mən nə bilim ki, əcnafın biri gələcək, mə bıçağını hədələyəcək, o pulu verəcəm ona. Gedmişəm qaynanam gələ qalmaq adıyla. Oradan keçmişəm qonşunun həyətinə, bildim ki, tək qadındır evdə. Zavordan fırlanıb açmışam o sarı, gedmişəm qapı açmışam, görmüşəm evdə oturur, televizora baxır stolda. Demişəm sırğaları ver, verməyib, demişəm mənə pul lazımdır, pul verməli. Girib yataq otağına, balancın altından 800 manat pul, gətirib kaşıqlıqdan çağırdı, verin mənə, götürmüşəm, keçmişəm. Abratını qədər qayıt gəldiyim yoldan abratını keçmişəm dağa. Gəl keçmişəm qaynanam belə qalmışam orada. Qeyd edilən cinayət əməlinin törətməkdə şübhəli bilinən Aqif Sadıqov polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı Neftçala rayon polis şöbəsində araşdırmalar davam etdirilir.